Deməli, ilk öncə bura gəldiyiniz üçün bugün mətbuat konfransında yad etdim jurnalistlərə, səfirlik işçilərinə, adi vətəndaşlara, siyasətdən anlayışı olan, siyasətdən anlayışı olmayan, siyasətin içində olan, siyasətdən kənar olan insanlara öz təşəkkürümü bildirirəm. Yəni, bugün darısqallıqdır, bu mənim üçün problem yaratır, mənim üçün əlbəttə fəxirdir ki, bütün Azərbaycan xalqı görür ki, bugün Mehman Hüseynov və mənim kimi insanlar bu ölkədə hansı şəraitdə mübarizəni aparırıq. Yəni, bu mənim evimdir, hamı bunu görsün ki, burada mən yaşayıram, ata ocağımdır və düşünürəm ki, burada mətbuat konferansı keçməyə çətinlik də olsa, bu mənim üçün şərəfdir və bunun, yəni, sözlərlə başa salmaq bir az çətin olacaq. Düşünürəm ki, mətbuat konferansı artıq başlamaq olar. Səbir işçilərim. İlk öncə ondan başlamaq istəyirəm ki, bu müddət ərzində, bu iki il müddət ərzində mən həbsxanada olarkən mübarizəmi həbsxanada davam elətdirdim və bu mübarizə mənim üçün çox baha başa gəlib. Niyə? Çünki bu illər ərzində mən ən əsası öz anamı itirdim, çox şübhəli məqamlar altında. Bu müddətlər ərzində mənim ailəm, belə deyək ki, dağılıb, atam bir yerə, qardaşlarım birini bilirsiniz ki, Emin Hüseynov xaricdədir, biri hərbdə idi, Naxçıvanda anamı itirmişəm və bu itkilərə baxmayaraq mən çalışırdım ki, ayaq üstə durum, insanlara, Azərbaycan xalqına göstərdim ki, mən möhkəməm və mübarizəni davam elətdirdim. İndiki dövrdə mən hal-hazırda indi həbsdən azad olmuşam. Bütün hadisələrdən deməli xəbəriniz var, nələr olub. İlk öncə mənim bugün azadlıqda olmağımın səbəbləri və səbəbkarlarına mən böyük təşəkkürümü bildirmək istəyirəm. Bu ilk növbədə Azərbaycan xalqıdır. Azərbaycan xalqı bu mən çətin vəziyyətdə olanda həbsxanada arzlıq eləyəndə, mübarizəni aparanda onlar mənim yanımda olublar. Azərbaycan xalqından əlavə olaraq, deməli, Avropa parlamentinin üzvləri, deputatları, Amerika senatları, beynəlxalq təşkilatlar, Amnesty International və s. və s. Avropa Şurası, beynəlxalq qurumlar, yerli qurumlar, yerli təşkilatlar eyni anda mən deməli Bakı İstintaq Təhsilxanasında azlıq keçirərkən mənimlə birgə həbsxana yaşayan digər siyasi məhbuslar İlkin, Rüstəmzadə, Bayram, Məmmədov, Qiyas, İbrahimov və digər dostlarım mənlə bir yerdə azlıq aksiyası keçirirdilər. Başqa deməli Musalat Partiyasının gərək yaxında mənim dostlarım, jurnalist dostlarım, əqdə dostlarım, onlar da mənə dəstək olublar, açdıq aksiyaya qoşulublar. Və əlbəttə ki, buradan siyasətçilərə, siyasi partiyalara, Milli Şuraya öz təşəkkür bildirirəm ki, miting təşkil eləyiblər və həmin mitingdə bildiyiniz kimi minlərlə belə deyək də, o həmin mitingdə siyasətdən uzaq adamlar da var idi və bu çox gurur verici idi ki, bu prosesə biz gözləmədiyimiz adamlar da qoşulub. O həmin miting təşkilatçılara dəstək verən Müsavat Partiyasına, Real Partiyasına təşəkkür edirəm və ən böyük təşəkkür əlbəttə ki, Azərbaycan xalqına və jurnalistlərə. Jurnalistlərə ki, hansı ki, çətin durumda, baxmayaraq da Azərbaycanda söz azadlığı, mətbuat azadlığı biraz çətin durumdadır. Demək olar ki, bütün azad mətbuat qalmayıb Azərbaycanda və qalan 2-3 müstəqil düzünü deyən, düzünü çəkib yayan jurnalistlərin
mən belə deyək də həbsxanada çətinlikdə olanda onların qədrini mən bildim ki, yəni 200 nəfər də qalsa yaxşı ki, o durumda yəni həmin insanlar var idi. 2 il müddətində mən həbsxanada nələr olub o barədə danışmaq istəmirəm. Əsas məsələ odur ki, bu 2 il müddətində mən öz anamı itirmişəm və düşünürəm ki, o anamın itkisi mənim və qardaşımın xaricdə olan qardaşımın qisasını almaq üçün bunu ediblər. Necə ki, mənim iş yoldaşım, mənim rəhbər etdiyim Repartiyalar Azalıq və Təhlükəsizlik İnstitutunun əvvəlki direktor Rasim Əliyevin şübhəli ölümü və bunlar hamısı əslində mən düşünürüm ki, anamı itirəndən sonra həbsxanada bir az vəziyyət başqa cürdür. Mən düşünürdüm ki, artıq mən çökəcəm. Və amma gözləntilərim mənə doğrultmadı. Mən gördüm ki, mən çox güclüyəm və öz mübarizəmi davam elətdirdim həbsxanada. Möhkəm ayaqda durdum. Və belə deyək, bu çətinlik ola-ola, baxmayaraq ki, mən anamı itirmişəm, həbs müddətimin, qeyri-qanuni həbs olunduğum müddətinin sona çatmasına 2 ay qalmış Azərbaycan hökuməti mənə təzə bir sürpriz hazırlayıb və mənə qarşı yeni provokasiya, yeni cinayət işi qaldırıb. O barədə deyəcəm, nələr baş verib bu son 2 ay ərzində. Jurnalistlərin suallarına cavablandıracam. Mən əsas onu bildirim ki, deməli, həbsdən çıxan günü 2 mart evə qayıdarkən, bəli, jurnalistlər burada mənə 3-4 saat gözləyib, onu mən dəyərləndirməliyəm mütləq. Amma jurnalistlər də mənə başa düşməlidir ki, mən 2 ay ərzində insanlar, adi vətəndaşlar, jurnalistlər, beynəlxalq təşkilatlar öz gücünü çöldə göstərərkən, həmin o gücü, həmin o təzyiqi mən içəridə 2 qatını mənə, deməli, Azərbaycan hökumət tərəfindən o zərbələr oldu və mən o zərbələri dözməliydim. Çünki mənim mətbuata, azad mətbuata çıxışım yox idi, internetə çıxışım yox idi. Azərbaycan telekanalları bilirsiniz ki, düzgün informasiyaları vermir və telefon çətinliklərim var idi. Bunların hamısı kriteriyalar, bunların hamısı çox ciddi, belə deyək də, bunlar həbsxana üçün vacib kriteriyaları biridir. Mən evlə danışamırdım, mən rahat telefona çıxıb qardaşımla danışamırdım, düzgün məlumatı alamırdım və mən bilmirdim ki, çöldə nə baş verir. Ona görə mən o 2 mart azadlığa çıxanda bəzi jurnalistlərə bildirdim ki, mənə vaxt verməlisiniz ki, 2 gün ərzində mən araşdırım, görüm sosial şəbəkələrdə mənim haqqımda nə yazıblar. Sosial şəbəkələrdə mənim haqqımda hansı şərt böhtan kampaniyaları olur, mənim adımdan hansı informasiyalar yayıblar. Mənə, deməli, ictimai adamlardan, kimlərdən dəstək olub, onları araşdırmalıydım ki, mən başa düşüm ki, indiki durum nə yerdədir və ondan sonra öz qərarımı deyim. Və bu 2 gün ərzində mən araşdırmalarımı davam elədim. 2 gün ərzində bütün sosial şəbəkələrdə yazanları, mətbuatda yazanları, mitingdə baş verənləri, rayonlarda mən gördüm ki, vətəndaşlar ayağa durub mənə dəstək olublar. Onlara öz təşəkkürümü bildirəm. Yenə də bildirəm ki, siyasətə aid olmayan insanlar bu prosesə qoşuldu və bugün bu səylərin, bu mübarizənin nəticəsidir ki, mən bugün azadlıqdayım. 2 ay, siz tərcümə edirmək istəyirsiniz, yoxsa mən davam edirəm, nəticədə siz tərcümə edirsiniz. Davam edir, sonra tərcümə edirsiniz. Tamamlayıb. Deməli, yəqin əsas bura siz yığışıbsınız ki, biləsiniz, bu 2 ay ərzində mən nələr keçirmişəm və mənim başıma nələr gəlib həbsxanada, onu bilmək üçün və Azərbaycan xalqı da bilməlidir ki, mən hansı vəziyyətdə çətinlikdə ola-ola mən bu hökumətlə
mübarizəni aparmışam, onu indi bildirəcəm. Əsas indi hamı bütün jurnalistlər maraqlanır ki, hadisə ilə bağlı ki, mən ədliyyə işçisinə qarşı güya ki, xuliqanlıq eləmişəm. Yəni o məni tanıyan Azərbaycan xalqı, normal düşünən insan başa düşməlidir ki, mənim həbsimə o yenə də bildirirəm ki, mən əvvəlki həbsim də qeyri-qanuni idi. Amma mənim həbsimin sonluğuna 2 ay qalmış ağlı başında olan insan heç vaxt heç bir provokasiya gedə bilməz idi və özünə artıq problem yaratmazdı həbsə yaxın müddətdə. İndi yəqin suallar olacaq ki, bəs bu hadisə necə baş verir? O hadisə ilə bağlı onu bildirmək istəyirəm ki, hadisə ümumiyyətcə baş verməyib. Yəni siz əgər soruşacaqsınız o hadisə necə baş verir, mən sizə bildirəm ki, o hadisə baş verməyib və ona görə də bu barədə mən sizə heç nə deyəm mənə. Çünki hadisə baş verməyib, mənə apardılar cəmiyyət təhsilxanasına, saatlar keçir, prokuror ittihamçı gəlir və bildirir ki, ədliyyə işçisi, həbsxana müəssisəsinin işçisi həstəxanaya düşüb və bu ölür. Yəni bir belə deyək də, yuxu kimi idi. Yəni mən heç vaxt gözləmirdim ki, gözləyirdim əslində ki, həbsinin axırına yaxın mənə belə bir sürpriz gözləyir. Yəni amma bu qədər belə deyək də, yəni bu qədər iyrənc şəklində, bu qədər çirkin şəklində gözləmirdim. Yəni ən azı heç olmasa hadisəni süni şəkildə yaradıb onu eləyə təşkil edərdilər və mən başa düşə bilərdim ki, yəni mən heç olmasa nəsə hansı bir təxribata uydum. Amma belə hadisə olmub deyə bu mənim üçün çox pis təsir elədi. Çox pis təsir elədi və nə oldu onu bildirəcəm. Deməli, əvvəllər də siyasi məhbuslara qarşı bildiyiniz kimi əsas, yəni dediklərim bu olacaq. Bildiyiniz kimi əvvəl də siyasi məhbuslara qarşı cəzalının sonuna yaxınlaşana yaxın onlara qarşı təxribatlar olur. Bu Məhəmməd İbrahimə qarşı, deməli ona yerinə biz atdılar. Əli İnsanova qarşı bu hadisə baş vermişdi və digərlər. Problem ondaydı ki, mən düşünürəm ki, həmin insanlar bəlkə vaxtında düzgün qərar atmayıblar deyə mənim başıma da bu hadisə gəlib. Və həmin an haçan ki, mənə qarşı bu haqsızlıq baş verib, mən özümə qərar verdim ki, bu məsələdə mən öz mövqeyimi artıq sərtləşdirməliyəm. Həmin anda deməli, prokuror ittihamçı gəlib mənə bildirəndə ki, Mehman Hüseynov cinayət işi açılıb və bundan sonra 7 ildən 12 ilə kimi azadlıqdan məhdudlaşması gözlənilir. Yəni həmin an mən bildirdim ki, yəni mübarizənin ən sərt, yəni ən çətin bir imzasına atdım. Mən bildirdim ki, mənim cəzama 2 ay qalıb. 2 ay, yəni 2 mart tarixi mənim üçün çox önəmli bir tarix olacaq. Ya mən öləcəm ki, yəni bu yolda mən öləcəm ki, sabah digər siyasi məhbuslara qarşı bu çirkin kampaniya, bu haqsızlıq olunmasın. Yəni onlar başa düşdülər ki, mən öz mövqeyimdə ciddiyəm və buna da axıra kimi gedəcəm. Mən bildirdim ki, azlıq aksiyasına, ölümcül azlıq aksiyasına başlayıram. Ölümcül aksiyası odur ki, quru azlıq aksiyası. Yəni nə qida, nə yemək, sudan belə imtina etmişdim. Suda, yəni o mənim üçün çox önəmli bir qərar idi. Mənim üçün, yəni mən onu ona görə eləmədim ki, mən həbsdən qorxurdum. Qorxan insan vəzirlərin deməli belə deyək də, qeybanını mülklərini araşdırıb, korrupsiyoner məmurların qeyri-qanuni mülklərini araşdırıb, sözün düzünü deyib, Azərbaycanda baş verən reallıqlarını çəkib efirə göstərməzdi. Yəni əgər mən onları çəkib cəmaat Azərbaycan xalqına təqdim eləmişəmsə,
Bu o deməkdir ki, mən gözümə bütün çətinlikləri gözümə almışam. Lakin bu hadisə mənim üçün yəni prinsipal bir məsələ idi. Ölümlə dirim arasında mən qalmışdım. Yəni mən yenə də öz mövqeyi bildirdim. Baxmayaraq ki, valideynimi itirmişəm, bu ikinci zərbə idi və bu ikinci zərbəni mən belə boş buraxmayacaqdım da. Nəticədə mən aclıq aksiyasına başladım, bura aclıq aksiyasına. Ondan sonra artıq dönüş onda oldu ki, bu məsələ ictimailəşib, jurnalistlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən Azərbaycan xalqı gördü ki, bu artıq qırmızı xətti tapdalayıb o tərəfə keçməkdə. Yəni bu hadisə yəni onu nə tərəf bildirəm? Bu hadisə yəni Azərbaycan xalqı da əmin idi və 100% əmin idi ki, Mehman Hüseynov qarşı bu addım niyə atılır? Yəni səbəblərdən biri idi ki, bunlar bunu niyə eləyib? Ona görə Azərbaycan xalqı bu çətin durumda öz sözünü dedi. Və biz bu gün də sübut elədik ki, Azərbaycan xalqı həqiqətən də mübariz bir xalqdır. Bu xalq yatmır. Bu xalq bütün proseslərdə öz mövqeyini bildirə bilir. Necə ki, mənim məsələn də mövqeyini bildirdi. Deməli, azı aksiyasını başladım. Ondan sonra çətinliklər oldu. Hüsumu itirdim. Sonra ayaqlar və s. Yəni, o iki ərzində böyük proseslər gedir. Mən Bakı İstintar Təhsilxanasında olarkən. Və bu mübarizənin nəticəsidir ki, mübarizənin sonu onda oldu ki, o saxta cinayət işi deməli xitam verildi və mən bugün azadlıqdayım, jurnalistlərin qabağında açıq, rahat müsahibəni verə bilirəm. Suallarınız olacaq, bütün suallarınıza açıram. İki ay, mən onu demək istəyirəm, orada nələr baş verib. Çünki elə şeylər orada baş verir ki, onu ictimai təqdim etmək düzgün deyil. Çünki əhəmiyyətsiz bir şeylərdir mənim üçün. Amma elə şeylər var ki, onu demək mütləqdir. Onu yəqin suallar arasında o hissəciklər deyiləcək. Və yəni, əgər sualınız varsa, buyurun, verin. Mən o iki ay ərzində nələr baş verib, onu artıq belə deyək də, bu müsahibənin ikinci və ən maraqlı yerləri olacaq düşünürəm. Mən üzr istəyirəm, orada səfirliklərin nümayəndələri vardı, qapının ağzında qalıb. İndi əsas yəni, bu tərcümə ilk növbədə onlara yönəlib. İndi nə qədər darısqal olsa da xayiş edərdik, onlara imkan yaradılsın. Bir özümü tərcümə edəyəm. Verə biləriz, sağlayacaq. Allow me to first welcome you to this press conference, which I'm hosting here in my father's house. And this press conference is definitely the sign that I am here, I am alive, and I do continue my battle. I am proud to host this press conference here in my father's house in order to show to the others the conditions we have to live in and work in as well. As you know, I spent 2 years in prison, but during this period of time I continued my struggle. However, it came at a very high cost. You know very well that I lost my mother, and she passed away under very strange circumstances that raised a number of suspicions on our side. Today my family remains scattered. My brother Amin lives abroad. Another brother of mine is in military service in Nakhchivan. My father is not here. But I did not give up and I decided to continue my struggle. You know very well what happened in prison over the past 2 months when I had to launch a hunger strike. And I would like to express my deep gratitude and to say high words of appreciation that would be addressed to the people of Azerbaijan in the very first instance.
they were beside me. In addition to the people of Azerbaijan, I would like to thank members of the European Parliament, as well as US Senate, and a number of international organizations, including Amnesty International, as well as the Council of Europe, and local institutions, who always kept a vigil eye on my case, particularly when I experienced a very difficult period of time at Baku Detention Center, where I launched and continued this hunger strike. You know very well that I wasn't alone. I would like to thank other political prisoners, particularly Ilkin Rustamzadeh, as well as Giyas Ibrahimov and Bayram Mamadov, who always supported what I was doing. People from Musavat also joined me. My friends actually showed solidarity. And in addition, the National Council expressed their strong support to me. And you know very well that they held a massive rally that was attended by thousands of people. I'm talking about thousands because that was a major sign of pride we all enjoyed. People who were involved in politics, people who remain outside politics, people who are aware and remain unaware of politics showed their interest in that rally. Musavat and Real parties also supported that rally. We are here in order to raise our voices, voices that are important, to highlight the importance of freedom of speech and press in this country, because both these freedoms are currently in a very difficult situation. There is almost no room for free press in this country. There could be a couple of impartial media outlets as well as journalists who I will always be indebted to, for they always covered my case, they always kept my case in the midst of their attention. Yes, I spent 2 years in prison, and these 2 years, as I already said, came at a very high cost because I lost my mother. And I do believe that her death could be a sign of revenge against me as well as my brother. But that wasn't the only case. I am so regretful. You know very well that my friend Rasim Aliyev, the former head of RATI, or the Institute for the Freedom and Security of Reporters, also got killed under very, very strange circumstances. And upon the loss of my mom, I decided I wouldn't give up. I would continue my struggle, and I should be very strong to stand on a very firm footing. Yes, the first arrest of mine was illegal, as you know, but just 2 months ahead of my release, I faced new charges, and that was a major blow to me. I knew very well I was supposed to be set free on March the 2nd, but 2 months before that, I received a very stern ordeal from the authorities of Azerbaijan. I know very well that when I was set free on March the 2nd, journalists were here. They waited for almost 3 to 4 hours before seeing me. Sorry for that, but as I explained to you, I had to gather and glean information about the coverage of my case in social media. I wanted to know who was writing what in support of me or against me. And as you know, those 2 months at Baku Detention Center came as a nightmare, because literally, I didn't have any access to free media. I couldn't get connected to the internet. I didn't have access to a mobile handset. And those are very important features for every single prisoner. For I couldn't get in touch with my family. But I decided I would never give up. And I decided to investigate social media coverage with respect to my case. And certainly, today I'm here.
in order to meet with you to answer your questions, but I know that the first question would certainly be with respect to those new alleged accusations that were put forward to me. And those accusations were on grounds of hooliganism, which I kind of attempted against a justice officer. As a matter of fact, you might ask what really happened, and the answer is nothing has really happened, because no case of that kind really took place. I would just say that every person who is sane would never allow any provocation of that kind to take place, given that the person has to wait for almost a couple of months before being released. I was just sent to a solitary cell in the prison, and then a prison officer actually visited me in that solitary cell, saying that I actually attacked another prison officer, and that prison officer is hospitalized and is dying in a very dire situation. I was shocked. I waited for such kind of surprises on the side of the authorities, but I couldn't believe and I couldn't expect that this surprise would really come in such a disgusting way. As a matter of fact, I did not do anything, but I was accused again, and at that time I said, this is a new blow to me. And I have to be very, very strong in order to withstand these new wave of accusations. Probably the previous political prisoners, particularly Mehmet Ibrahimov or Alain Sanov, who might have faced such provocations, did not act in a proper way. And I told myself, okay, the prosecutor is visiting me. The prosecutor is warning me against a new period of 7 to 12 years of would-be imprisonment following this criminal case, and I said I should make a very decisive decision. Never give up. I have 2 months before my release. The date of release was clearly known. It was March the 2nd, and I told myself, okay, I have to stand or die. I will launch a hunger strike. And this will be up to the fatal end. I will deny any food, including water. This is what I did in order to defend myself, but not just myself, in order to prove to the government and authorities of Azerbaijan that was a turning point, the point at which they should have understood that there wouldn't be any room for them to put other people in such situation. That was my point of no return. I was quite aware of the fact that I was crossing the red line, but that çok I had to do. Çok susturacağım bir rezervçiler haşelirken biraz teyze olsun. Sen bak. Siz asıl kriteri var diye bakmıyorsun. Sonuncu kal dersinde kalsa. So, why am I here? As you know, I am Mehman Huseynov, and following actually the reaction of the international community against those new charges that were against me, I would say that the government actually dropped this criminal case. So I'm here, free, in front of you, and I'm ready to answer your question. Deməli, mətbuat konfransın ikinci hissəsi mənim üçün əsas hissəsi budur. Yəni, əvvəlki hissəsi ümumi bir bilgi idi ki, çünki, yenə deyirəm ki, siyasətdən uzaq insanlar da bu prosesdədir və onlar bilməlidir ki, mən niyə həbsdəyəm və mən bu mübarizədə hansı itkilər olub, onlar bilməlidir. Əsas nə baş verir? Deməli, bu iki ay ərzində mənə qarşı provokasiya olunub, mənə qarşı saxta ittiham irəli sürünüb ki, güya mən penitensiya xidmətinin işçisinə qarşı zorakılıq, zor tədbir ona qarşı xuliqanlıq eləmişəm, ona zərbə yetirmişəm. Və bu
məqamda mənim üçün əsas bu proses mənim üstümdə qurulması deyildi. Mənim üçün əsas məqsəd oydu ki, sabah başqa siyasi məhbusun başına bu gəlməsin deyə mən qərara gəldim ki, hansısa bir ciddi addıma atmalıyam. Və bu addım ondan ibarət idi ki, mən bu hökumət qarşısında nota verdim ki, mənim üçün bu ölüm ya dirim söhbət olacaq. Nəinki mənim, digər siyasi məhbuslar üçün bu prinsipal bir məsələ idi. Çünki əgər bu dönəmdə mən bu hadisənin üstündən bu hadisəyə ciddi reaksiya verməzdim və düşünürəm ki, bu cür provokasiyalar sabah digər çətinlikdə olan digər siyasi məhbuslar ilkindir, Bayramdır, Seymur Həzidir, Qiyasdır və adını çəkmənin digər siyasi məhkumlara qarşı da bu olunacaqdır. Mən vəkillərimi dəvət elədim həbsxanaya, onlara öz əl yazımı verdim ki, Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə, jurnalistlərə o yazını göstərsin ki, Mehman artıq öz qərarını verdi. Bu qərar ondan ibarət idi ki, ya mənə qarşı bu haqsızlıq aradan götürülməli idi və sabah digər siyasi məhbusların başına bu hadisə gəlməsin deyə bu məsələ kökündən həll olunmalı idi. Ya da ki, bu dönəmdə bu mübarizədə bir qurban olmalı idi ki, Azərbaycan hökuməti dərk eləsin ki, sabah belə bir hadisəni başqa bir Azərbaycan vətəndaşına qarşı gətirməsin. Və mən aclıq aksiyasına başladım. Bildirdim ki, bu quru aclıq aksiyası davam eləyəcək. Lakin bildiyiniz kimi, quru aclıq aksiyası o demək ki, nə su, nə yeməyi qəbul eləmirdim. İnsan, aclıq eləyən insanlar başa düşür ki, bir gün ac qalmaq nə deməkdir. Ona görə, yəni onun çətindir indi video vasitəsi ilə insanlar çatdırmaq ki, bu aclıq nə deməkdir. Yəni, bu çox çətin bir prosesdir, çox çətin bir addımdır. Sadəcə bu addımın atırsansa ya axıra kimi getməlisən, ya da ki, getməməlisən. Mən qərar verdim ki, bu axıra kimi gedəcək, ta ki, haqsızlıq aradan götürülməyənə qədər. Aclıq aksiyasına başladım ayın 26-sından. İndi mətbuatda 2 gün mən araşdırdım, gördüm ki, mətbuatda nələr gedib, mətbuatda yəni kimlər mənə dəstək olub, kimlər dəstək olmayıb, kimlər öz mövqeyini bildirdi. Çünki bu dönəmdə mütləq idi ki, hər bir insan peşəsindən fərqli olmayaraq siyasətçi də ola bilər, mədəniyyət işçisi də ola bilər, musiqiçi də ola bilər, repçi də ola bilər, idmançı da ola bilər, yetim də ola bilər. Yəni, peşəsindən və yaşayış tərzindən asılı olmayaraq mövqeyini, hər bir insan mövqeyini bildirməli idi. Bildirməli idi və hamıya sübut olundu ki, çünki sosial şəbəkələrdə də bilirəm, bu ittihamlar var idi ki, Azərbaycan xalqı yatıb, Azərbaycan xalqı biqəyinə yanaşır bütün proseslərə. Amma bu proses bütün vətəndaşların səyin nəticəsində biz gördük ki, Azərbaycan xalqı yenə də mübariz xalqı kimi qalır. Azərbaycan xalqı yatmayıb. Azərbaycan xalqı bütün proseslərdə var və bilir ölkədə nə baş verir və bilir ki, kimlər haqlıdır, kimlər haqsızdır. 26 dekabr 2018-ci ildə mən rəsmə bəyan elədim ki, mən aclığa başlayıram. Ayın 30-u dekabr 2018-ci ildə mənim vəziyyətim biraz pisləşib, belə deyək ki, huşumu itirmək üzrə idim. Deməli, Bakı İstintaq Təhsilxanasında həkimləri cəlb ediblər və bildiriblər ki, əgər mənə bildiriblər ki, əgər mən bu aclıq aksiyasını dayandırmasam, məni zorla, deməli, sistem vasitəsilə yemək yedizdirib və bunu hansısa vasitə ilə çəkib ictimaiyyətə göstərəcəkdilər. Mən özümü yəni bu qədər alçaldılmış vəziyyətdə göstərməmək üçün
mən qərara gəldim ki, yəni orada danışıqlar elə oldu ki, yaxşı. Yəni mən başa düşdüm ki, bizə xalqa artıq bilir ki, burada nə baş verir, ictimaiyyət bilir ki, həbsxanada mənə qarşı nələr olunur, beynəlxalq təşkilatlar bilir. Mən qərara gəldim ki, 2 mart 2019-cu ilə qədər ayaq üstə durmalıyam ki, mübarizəmi o cəzamın sonuna qədər aparım. Aparım, ayaq üstə olum və ona görə də mən başladım suyu qəbul eləməyə. Yəni ancaq suyla ki, ayaq üstə qalım 2 mart 2019-cu il tarixinə deyək ki, bu mübarizənin, bu prosesin sonunu, yekunu görüm. Mətbuatda gedirdi ki, mehman bir gün azlıq aksiyası keçirdi və s. Bunlar hamısı yalandı və mən də əminəm ki, bunu Azərbaycan xalqı, jurnalistlər də, normal düşünən insanlar da başa düşür ki, bu, yəni indiki dönəmdə bu cür xəbərlər olmalıdır və olacaq da. Yəni, bunun qarşısına alma olmaz, çünki bunun həyat qanunudur. Yəni, suallara keçək və o suallar içində... Bir dən tərcümə edirlər. Arxada tərcümə edirlər. Burada canlı yayın edir çünki. Hər kəs sıxırı canlı. Arxada diplomatlara tərcümə olunur. Xaricdən qulaq asanlara... Sonra presidentlə qəşək. Meymanlı dinlə bağlı. Qısaca... Qısa olunur. Okay, briefly, the second part of my press conference is way more important. As I told you, I was on a hunger strike at Baku Detention Center, and I decided that my primary goal was to send a very clear message to the government of Azerbaijan that other political prisoners should not face such situation. I know very well that this decisive and definitive reaction was very important for other friends of mine, particularly Ilkin, Seymour Hazik, Yas and Bayram, who are still there. This kind of injustice should have been ended, or there must be a victim to let the government of Azerbaijan understand that such practice should end. And I decided to announce my hunger strike on the 26th of December, and 4 days later, on the 30th of December, my condition worsened. I was near getting passed out, and then the detention center arranged a team of doctors who told me they would actually give me food through injection, and then they will video it and show to the others that I am not on a hunger strike. And then I said okay to myself. Everybody in this country knows what has happened to me. So I should remain alive. I should stay on a firm footing up until March the 2nd in order to continue my battle. I know very well that there were some false news on the social media as well as in the press saying that Mehman was on hunger strike for a day, etc. No, I was actually drinking water. And I understand very well why this kind of news actually appeared. Bunu suallara keçək, Ujet. Mehman, neçə gün açıq edəmsən? 20 yanvar prezidentə adına müraciət yayıldı. Bəli. Ümumiyyətlə, necə oldu bu müraciət yayıldı? Aha. 22 yanvarda ittiham götürüldü. Bəli. Mən düşünürəm ki, Azərbaycan xalqı məndən düzünü gözləyir və o düzünü də almalıdır. Necə ki, jurnalistlər, beynəlxalq təşkilatlar, sadə vətəndaşlar bunu bilməlidir. Və mən bu adət ənənəni, yəni, gizli tərəfini nələr olub, onun da deyəcəm ki, bu Azərbaycan xalqı bunu bilməlidir. Deməli, azlıq aksiyası başlanılıb 26 dekabr 2018-ci ildə quru aclığa başlanılıb, 30 dekabr 2019-cu ildə hüşumu itirdiyim üçün mənə deməli, oje psixoloji təsir təzyiqlər oldu ki, səhər şlanqla yedizdirəcəyik və mən məcbur oldum ki, məcbur olmadım. Mən yenə də prosesləri analiz elədim, çünki məsələ artıq ictimailəşdi. Mənə də bu lazım idi, ictimailəşsin ki, bu haqsızlıq aradan götürülsün. Ondan sonra mən qərara gəldim ki, mən suyu qəbul eləməliyəm ki, 2 mart 2019-cu tarixinə dək mən ayaq üstə qalmalıyam.
ayaq üstə qalmalıyam. Əgər biz bu mübarizəni nəticə şəklində, maye şəklində qəbul etməyə bu südüydü və s. Əlbəttə ki, hökumət yönlü mətbuat da yazırdı ki, bəs mehman qida qəbul edir. Azərbaycan hökumətinin nümayəndəsiləri də açıq aydın bəyan edirdi ki, mehman qida qəbul edir. Hamı başa düşməlidir ki, onu əsas prinsipal məsələ odur ki, hamı başa düşməlidir ki, mənim həbsanada dediyim sözlərin cavabdehləri iki şəxs idi. Bu vəkillərim idi, bir də qardaşım. Əgər onlar, əgər nəsə baş versəydi, bunlar yəni söz çatdıracaqdı. Azərbaycan hökuməti əgər bu elə hesab eləyirsə, Mehman Hüseynovun süd içməyi və ya yoğurtu maye şəklində içməyi qida qəbulu kimi hesab eləyirsə, bunda qoy belə də qəbul eləsinlər də. Yəni biz onlarla, yəni onlar bizə sübut edirlər ki, qatıq qara rəngdədir. Biz də indi demə həmin anda sübut eləməliyik ki, budur. Yəni əgər hansı vətə insanlar hesab eləyirsə, süd qəbul eləmək qida sayılırsa, qoy hesab eləsinlər. Amma mən zaten mənim vicdanım, amma onu dərk edir ki, mən bilirəm ki, mənə görə çöldə aclıq eləyənlər var və mən heç vaxt onları belə deyək də gözləntilərini doğrultmayacaq bir adımla atmazdım. Mən aclığımı davam edirdim. Əgər hökumət hesab edirsə süd, yoğurt qəbul eləmək, qida çox qoy, onları elə hesab eləsinlər. Amma mənim tələbim var, mənim deməli tələbim var, mənim mübarizəm davam edir və mübarizənin nəticəsini gözləməli idik. Bir dəqiqə sualım var. Mən prezidentdən müraciət. Azərbaycan Respublikasının prezidentindən müraciət. Əlbəttə ki, hamı yenə də fikir yəqin düşünür ki, mən indi onun boynuna atacam ki, Mehman Hüseynov bunu eləməyib, mənim adından eləyiblər. Xeyr, bugün mən açıq aydın bildirirəm ki, o müraciəti mən yazmışam. Əlbəttə ki, imzalamışam. O müraciəti mən imzalamışam. Əlbəttə ki, hansısa şərtləri irəli sürə-sürə. Çünki müraciətdə elə bir məqam var idi ki, yəni orada bildirilmiş ki, hadisə baş verib, amma bəlkə bu hadisəni barışıqla eləyək. Lakin mən o Azərbaycan hökumətinin nümayəndələrinə bildirmişdim ki, bu məsələ mənim üçün, nəinki mənim üçün, digər siyasi məhbuslar üçün də, Azərbaycan xalqı üçün də prinsipialdır. Burada ondan, söhbət ondan gəlir ki, mən bu hadisənin iştirakçısı olmamışam. Mən Əli Abdalov adlı vətəndaşı vurmamışam. Mən bu məqamda haqsızlıq mənə qarşı olunur. Əgər və mən bildirmişəm ki, bu instansiyalarda kimdir bu? Azərbaycan Respublikası prezidenti ola bilər və s. və digərlər. Bu hamıya çatmalı idi ki, Mehman Hüseynova qarşı haqsızlıq olunub. Və Mehman Hüseynova qarşı əgər haqsızlıq olunubsa, bu aradan götürülməlidir. Və əgər bu aradan götürülmə o pilləsi belə deyək də, əgər Azərbaycan Respublikasında bu bir şəxs onu həll edə bilirsə, qoy o da bilsin, qoy o da öz mövqeyini bildirsin ki, bu artıq mənim, yəni tək Mehman Hüseynov yoxdur, bu sabah başqasının da başına gələ bilərdi. Şərt dedin, hansı şərt? O şərt oydu ki, mənə bildirmişlər ki, müraciət belə olacaqdı ki, olub hadisə, amma mən istəyirəm ki, peşmanam və barış olsun. Amma mən müraciətdə şərtimi irəli sürdüm ki, xeyr, belə bir şey olmayacaq. Mənim dediyim əgər söz prezidentə çatmalıdırsa, düzü çatmalıdır. Necə ki, Azərbaycan xalqına o çatmalıdırsa və çatır. Düz oydur ki, bu hadisə baş verməyib. Mən həmin hadisədə iştirak eləməmişəm. Mən Əli Abdalov vurmamışam. Mənə qarşı haqsızlıq olunub. Əgər bu məsələni olunub və bu haqsızlıq aradan götürməlidir. Yəni, bu müraciət belə idi. So, the question, how long did you continue your hunger strike? And you appealed to the president of the country on January the 20th, and on January the 22nd, the accusations against you were dropped. Yes, that's right. I was on a hunger strike.
I started it on 26th of December, up until 30th of December when I passed out, and then I was told I would be fed via a tube. However, I continued to have yogurt as well as dairy products, particularly milk. If the government of Azerbaijan thinks that consuming yogurt and milk is enough to consume the food which you need, then let them decide that I actually accepted the food. I think I continued my hunger strike because there were people outside the prison who showed solidarity with me and also continued their hunger strike. This is the first. Today I announced clearly that yes, there was an appeal on my behalf to the president of the country. I signed that appeal on certain conditions, and that wasn't done with the purpose to broker a deal with the government. In that appeal, I stated clearly that there wasn't any case that might have led to new accusations against me, that I did not hit Ali Abdalov, and the injustice against me, against Mehman Hussainov, should end. If president in this country is the only authority to decide whether to pardon the person or not, let him also know what really happened. That's why I submitted and signed that appeal. Memo, iki sualım var mənim. Sualım bundan ibarət ki, izah edəsiniz ki, bax bu qeyri-hökumət təşkilatlarının nümayəndələri sizlə görüşdü və sonra bəyanat yayılır. Bu bəyanatla onların görüşü arasında fərqli və oxşar cəhətlər nə idi? İkinci, Avropa İttifaqının daxil olan dövlətlərin nümayəndələri sizinlə görüşdü. Bu görüşdə hansı hadisələr baş vermişdi, hansı məsələlər qaldırılmışdı və mətbuatda çıxanlarla onun arasında fərq var idi mi? Fuad bəy, bir də bu proseslə bağlı indi məsələlərlə yerlədik, hüquqi məsələlər hara gedibdi, Avropa İttifaqı məhkəməsindədir, yoxsa harada onunla bağlı. Yenə də mən əsas mənim üçün vacib Azərbaycan xalqı düzülüb bilməlidir. Bəli, mən bilirəm ki, araşdırdım ki, mətbuatda bəziləri qınayırdılar ki, niyə hökumət yönlü hüquq müdafiəçiləri mən qəbul eləmişəm. Mən onları qəbul eləmişəm, yaxşı eləmişəm. Niyə? Çünki mən bu hadisədə haqlıydım və bu hadisədə mənə qarşı haqsız da olmadı. Mən bu hadisədə qanunluq məqamlar yox idi deyə. Çünki mən bilirəm ki, mən təmiz insanam, mən bilirəm ki, mənim vicdanım düzdür, vicdanım təmizdir və mən ona görə də həbsxanada olub, mənim yanıma, əgər mən bilirəm ki, o hüquq müdafiəçilər niyə yanıma gəlmişdir və ona görə əgər mən həmin anda mənim yanıma hökumət yönlü hüquq müdafiəçiləri, ombudsman gəlirsə, mən onları da qəbul edəcəm. Əgər mənim yanıma azad fikirli, azad insan müstəqil hüquq müdafiəçiləri gəlsə, mən onları da qəbul edəcəm. Müxalifət yönlü də hüquq müdafiəçiləri qəbul edəcəm. Avropadan gələn diplomatik korpusları da qəbul edəcəm. Hökumət yönlü, müstəqil, sözün düzünü deyən jurnalistləri də qəbul edəcəm. Məni sevən insanları, sevməyən insanları da qəbul edəcəm. Çünki bu məsələdə mən bilirdim ki, mən rahatam, mən təmizəm, mənim vicdanım təmizdir. Bu məqamda mənə qarşı haqsızlıq olunub və bu məqamda nə hökumət yönlü insanlardan, nə belə deyək də, hakimiyyətdə olan insanlardan, nə müxalifətdə olan insanlardan heç bir məqamı gizlətmək düşünürəm ki, ehtiyac yoxdur. Ona görə də mən qəbul edirdim, onlara öz sözümü bildirirdim və həmin prosedurda mən nəinki, ancaq özümü düşünmürdüm. Mən mənlə əziyyət çəkən digər siyasi məhbuslarında həbsdən azad olunmaq şərtlərini də mən orada bildirmişdim ki, bugün mənim tələbim mənim azadlığına çıxmağım deyil. Bu, mənim tələbim odur ki, sabah başqa siyasi məhbusun başına bu gəlməsin və mən əgər, onu da axırda, nəticədə axırda da bildirəcəm ki, əgər mən bugün azadlıqdayımsə, bu proses dayanmamalıdır. Mən azadlıqdayımsə, mən tələb edirəm ki, Azərbaycan hökumətindən bu Mart Novruz bayramı gəlir, həmin Ərəfədə digər mənim dostlarım, qardaşlarım, hansı ki həbsxanada əziyyət çəkirlər, onlar da azad olmalıdır. Çünki onlar da, belə deyək də, onlar da şəhərləniblər, onlar da mənə kimi mübarizə aparıb və öz fəaliyyətlərinə görə bugün həbsdədirlər. Mən bütün Azərbaycan xalqını fürsətdən onu da bildirmək istəyirəm ki, bütün Azərbaycan xalqını səslənirəm ki, o həbsxanada hələ də əziyyət çəkən digər siyasi məhbuslara da mütləq şəkildə dəstək olmalıdırlar. Bu an
mənim azadlığa çıxmaqla bitməməlidir. Bu proses böyüyüb, Azərbaycan xalqı artıq bilir ki, ölkədə nə baş verir və biz, mən öz adımdan belə deyək də, mən çox böyük mənim gözləntilərim var ki və mən çox ümid edirəm ki və düşünürəm ki, Azərbaycan hökuməti yaxşılığa doğru, islahatlara doğru əgər addımlar atırsa, bunu sübut olaraq mart ayında, Novruz bayramı ərəfəsində ya amnistiya aktı və ya digər bir hansısa jesti ilə digər haqsız həbsdə olan siyasi məhbusların bu ilkin üstəmzadədir. Qiyas İbrahimovdur, Bayram Məmmədovdur, Seymur Həzidir, Əfqan Muxtarlıdır, Gözəl Bayramlı, Arifət Sadıqlı və s. Onlar, deməli Azərbaycanda 127 siyasi məhbuslar var, adlarının hamısını çəkəmirəm. Əsas məsələ, bu insanlar, adı çəkdiyim insanlar mütləq azad olmalıdır. Bizim tələbimiz də odur. Mən buradan yenə də Azərbaycan hökumətinə, jurnalistlər vasitəsilə bir çağırış edirəm ki, yəni biz bununla nəticələnmirik ki, mehman azadlığa çıxdı və salam, cüt tamam. Mənim bugün tələbim odur ki, və istəyim odur ki, mən digər əziyyət çəkən qardaşlarımı da bugün yanımda görmək istəyirəm. Bir sualım var mənim. İcazə verin, mən suala cavab verim. Deməli, Avropa İnsan Hüquqları Məhkəməsində Mehman Hüseynovun iki ərizəsi var. Bu ərizələr birinci məhkumluğuna əlaqəli ərizələrdir. Ona qarşı qeyri-insanlı rəftara, işgəncəyə yol verilməsinə dair yəni verilmiş ərizədir. Bir də onun barəsində o hökm çıxarılan zaman sonradan apellyasiya və ali instansiya məhkəmələri hökmü qüvvəsində saxlayandan sonra biz şikayət vermişik. O şikayət də qeydiyyat nömrəsinə alıb. O da onun barəsində ədaləti məhkəmə araşdırması hüququnun pozulması, ciddi şəkildə pozulmasından bağlıdır. Və bir şeyi mən deməli əlavə edeyim ki, yəni Mehman Hüseynovun işi onu tam aşkarlığına nümayiş etdirdi ki, Azərbaycan Respublikası penitensiar sistemində çox ciddi problemlər var, xüsusən onun rəhbərliyində. Siz təsəvvür ediniz ki, bu Mehmanla bağlı, Mehmana ikinci iş üzrə ittiham veriləndən sonra biz vəsatətlə müraciət elədik. Həmin o cəza 14 sayılı cəza çəkmə müəssisəsinin hadisəni belədik. Qeydə ala biləcək müşahidə kameralarının görüntüləri əldə edilsin, tələb edilsin penitensiar xidmətdən. Həmin bizim vəsatət təmin edilmədi. Vəsatətin təmin edilməməsi üçün əsas bu göstərildi ki, penitensiar xidmətinin məktubuna görə 14 sayılı cəza çəkmə müəssisəsinin müşahidə video kameralarının yaddaş qurğuları yoxdur. Təsəvvür edirsiniz? Yəni, yaddaş qurğuları yoxdursa, o müşahidə kameraları nə üçün orada quraşdırılır? Bir şey də mən sizə istəyirəm deyim. Yəni, bu Mehman Hüseynovla bağlı vəkillər arasında iş bölgüsünə uyğun olaraq daha çox əziyyəti Şəhla xanım çəkirdi. Çünki onunla görüşən əsas etibarilə Şəhla xanım olurdu və Şəhla xanımla da bağlı bir sıra belə deyək, problemlər olub, əl söyləmək istəsə özü deyək. Aha, tapdım, mənimin sualı var idi ki, mənlə həbsanada görüşən insanlar çıxıb çöldə nə yayırdılar? Mən onu da dərk edirdim ki, bunlar düzünü yaymayacaqlar. Deməli, hüquq müdafiəsi, ambulsun və digər insanlar, mən bilməyəm, səhvli işlərim bu varsa, yoxsa. Deməli, burada problem o idi ki, bunlar çıxıb bildirirlər ki, mehmanın şəraiti yaxşıdır, mehman ayaq üstədir, mehman heç bir problemi yoxdur. Mən yenə də Azərbaycan xalqına və jurnalistlərə səslənirəm ki, mənim tələbim, mənim kamerada olan şəraitimi yaxşılaşdırmaq tələbi deyildi. Yəni, mən həbsanada ola-ola PlayStation istəmirdim. Mən demirdim ki, mənə gündə restorandan kebab gəlsin, mən yeyim. Mən demirdim ki, mənə gündə orada əyləncə teatr qursunlar. Mənim tələbim o idi ki, mənə və digər siyasi məhbuslara qarşı olunan haqsızlıq aradan götürülsün. Onlar bu məqamı çatdırmırdılar, o həmin hüquqla. Onlar çıxıb deyirdilər ki, mehman şəraitindən razıdır. Bəli, mən razıyam, mən öz şəraitimi özüm pisləşdirmişəm. Mən deyirəm ki, mən ölümə imza atmışam
Və mən deyirəm ki, mən axıra kimi gedəcəm. Mən o ölmə imza atan öz şəraitinin yaxşılaşmasını niyə istəsin ki? Yəni orada internetim olsun, kompüterim olsun və s. Yəni ona görə görüş zamanı acılıq davam edir. Mən bütün hüquq müdafiəçilərinə, səfirlik işçilərinə bildirmişəm ki, mən acılığımı davam elətdirirəm. Əgər Azərbaycan hökuməti hesab edirsə mənim bundan sonra yəni o südü qəbul etmək, yoğurdu maye şəklində qəbul etmək o anı qida qəbulu kimi dəyərləndirirlərsə, qoy Azərbaycan hökuməti onu elə dəyərləndirsin. Amma fakt mənim vicdanım təmizdir və mən bilirəm ki, azlıq aksiyası davam eləyir və mən dostlarımı darda qoyanmaz deyim. Hansı ki, Müsavat Partiyasında mənə görə arzlıq ediblər, hansı ki, mənə görə digər siyasi məhbuslar həbsxanalarında arzlıq edir, hansı ki, rayonlarda mənə görə insanlar öz həyatlarını təhlükə atıb mübarizəyə qoşulurlar. Mən bu insanların haqqını yenməz idim. Və mən bu insanları belə deyək də, pis vəziyyətdə qoya bilməz idim. Mən onların ümidlərini doğrultmalı idim və mən bilirdim ki, mənim vicdanım təmizdir. Əsas məsələ oydu. Çox sağ olun. Mehman, iki sualım var. Qısa deyək, bir sual olmaz ağabeyim. Mən çox güzel olur ki, şey deyirək, tərcüm edirlər, elə qorxdan. Yəni, siz danışacaqsınız, hamın sualı var. Çox güzel olur. Qoy tərcüm edəsin, qoy xaricdə olan insanlardır, bu prosesdə iştirak edən insanlardır, qısa da olsa. Xaricdə olanlar olsa tərcüm edirlər, onların yanında. Qısa da olsa bilsinlər. You had an opportunity to meet with representatives of NGOs as well as EU diplomatic forces and other people. Will you tell us about the similarities and different points that were raised during your discussions with them and as they were reflected later? And the question to the lawyer, it's about the case of Mehman Hüseynov at this particular point, whether the case was applied to the European Court of Human Rights or not, briefly. Yes, it was me, it was my decision, it was my right, and I think I was right to meet with those people, irrespective of whether they are pro-government or in opposition. Every single human rights defender, journalist, or any other person had the right to meet with me because my purpose was to let those people understand that I was fighting against this situation and my primary demand was to end this injustice. With respect to my case at the European Court of Human Rights, actually there are two cases, two applications were filed into the European Court of Human Rights. The first application was on grounds of Article 6, which is fair trial. We think that the fair trial was not ensured with respect to Mehman's first arrest case. And the second application is about the inhuman treatment and torture Mehman was subjected while being in prison. And by that, as was said by the lawyer, I would like to say that there are very serious issues at the level of management in the penitentiary system of Azerbaijan. Prison number 14, where all these cases happened, actually reported a particular incident, and we wrote back to the penitentiary service demanding the images of surveillance cameras in order to prove or disprove whether the case happened or not. And imagine they told us that they had the surveillance cameras but without any memory card. If that's the case, how can they surveil? And again, I would like to say that meeting with European diplomats, I told them the same. I continued my hunger strike. I accepted milk. I actually drank this salt yogurt. If the government of Azerbaijan thinks this is the food, it's up to them. But I couldn't betray people at Musavat Party, other political prisoners, and people in the countryside who showed solidarity with me and also continued their hunger. İkinci sualda bu Əli Abdalovla bağlı görüşün oldu sənin orada. O videoya da aydınlıq gətirdi. Videoda xəbərin vardı yoxsa yox? Video. Əsas məsələ ictimaiyyəti maraqlandıran məsələ və əsas məsələ o idi ki, necə oldu ki, mən Əli Abdalovla görüşdüm. Onu əvvəldə İlham Əliyev bildirmişdi ki, yəni gənclər bağış aldı. Siz də bağışdınız. Biz də bağışdıq. Məsələ ondadır ki, görün mən hansı addıma əl attım da. Yəni
mən mənə qarşı şər, mənim üzümə duran bir insanı, hansı ki o da Azərbaycan xalqının bir nümayəndəsidir, Azərbaycan vətəndaşıdır, mən yenə də o insanı düşünüb onu belə deyək də bağışladım. Problem ondadır ki, Əli Abdalov bu məsələdə çox kiçik bir fiqur idi. Yəni onu Azərbaycan xalqı vətəndaşı, Azərbaycan xalqının bir övladı dəyərləndirərək onu bağışladım. Onu bağışladım ki, onun da ailəsi var. Onun ailəsi var, onun uşağı var, həyat yoldaşı var. Onlar bəli ictimai qınağa məruz qalıblar. Onlar mənim dostlarım, jurnalist dostlarım, ictimai qalıblar. O evlərin qarşısına gedib miting eləyib. Hətta mən vəkillərin vasitə və telefon çıxanda evdəkilər bildirmişdim ki, onun yenə də mən açıq deyirəm ki, mən bildirmiş ki, onun valideynin günahı yoxdur. Onun həyat yoldaşının günahı yoxdur. Onun balaca uşağı var, onun da günahı yoxdur. Yəni bu ailədə 4 dənə övladsa, biri banditdir, biri diplomat olur, biri jurnalist olur. Yəni ona görə onun uşağı əziyyət çəkməməlidir. Özü səndən üzr istəyibmi? Və məsələ elə idi ki, mən orada dedilər ki, video çəkəcəyik, sadəcə bunu gizlin olaraq çəkəcəyik. Mən özüm təklif elədim ki, bunu açıq, bunu çəkirsinizsə ictimaiyyətə də göstərin. Mənim cəmaatdan gizlətdiyim heç nə yoxdur. Bunu açıq aydın göstərin ki, mehman görün nə böyük adamdırsa, ona qarşı haqsızlıq, şərəfsizlik edən bir insanı bağışlayır. Və mən yenə də onu bağışladım. Onu baxmayaraq ki, o mənə qarşı çox böyük tərbiyəsizlik edib. Çox böyük tərbiyəsizlik edib və mən ən pis durumda ölümlə üz-üzə qalan vaxtı mən onun ailəsini fikirləşdim, onun həyat yoldaşını fikirləşdim, uşağını, valideynlərini fikirləşdim və mən belə deyək də, bu belə olmalıdır ki, yəni o haqsızlıq edib, amma o artıq dərk edir ki, bu bu vicdan əzabı artıq çəkir ki, bəs gör mehmana qarşı mən haqsızlıq elədim, amma o yenə də belə deyək də, yenə də öz vətəndaş mövqeyini, yenə də ürəyi açıq, yenə də kişi olduğunu bir daha sübut elədi. Sabah digər həbsxanada olan işçilərə bu cür təklif gələndə ki, gedin başqa bir siyasi məhbusçəliyin, o artıq fikirləşəcək ki, bu addımı atsın, yoxsa yox. Və ona görə də bu məqamı mən özüm də dedim ki, bu video çəkilirsə, bu video açıq aydın göstərilsin ki, o video göstərilsin ki, mehman kişidir. Mehman, yəni ona qarşı nakişi eləyən insan da, yəni onu bağışlayıb, ictimaiyyətə də göstərib ki, yəni vəziyyət budur. Ona görə də mən ona belə deyək də, mən onu bağışlamalıydım. Çünki mən... Prezidentə hər hansı bir mesajın var mı burada? Özü şəxsən, sən həsə dedin mi, yəni özü işlədi mi, yəni necə? Yəni belə deyək də, mən orada göstərdim ki, çünki mən açıqlamada da bildirmişdim ki, mənim penitensiar xidmətinin işçilərinlə, müəssisə işçilərinlə heç bir problemim yoxdur. Orada mən bildirirəm ki, biz crossword həll edirdik. Yəni o ictimaiyyəti mesajı idi ki, mən bu adamın həqiqi problemi yoxdur. Bu adam özü bir böyük oyunun kiçik qurbanıdır da. Yəni istəmədən, yəni bəlkə də istəyərək də, amma özü də qurbandır və biz bu insanı xilas eləməliyik ki, sabah başqası, yəni vicdan əzab çəkib bu addımı atmayacaq. Mən düşünürəm və əminəm ki, sabah belə bir insan təklif olunsa ki, başqa siyasi məhbuslara qarşı belə addım atıb, o 100 dəfə ölçüb, bir dəfə biçəcək və bu önəmli faktdır ki, o gələcək təhlükələrin qarşısını almaqdır. Prezidentə müraciət, mən yenə də bildirmişəm ki, bu böyük bir hadisələr baş verir Azərbaycanda artıq. Azərbaycan xalqı bilir ölkədə nələr baş verir, Azərbaycan xalqı mübarizəli xalq olduğunu bir daha sübut elədi və fürsətdən istifadə eləyib, mən yenə də tələb və müraciət eləm ki, digər siyasi məhbuslar, mənim dostlarım, İlkin Üstəmzadə, Əfqan Muxtarlı, Qiyas İbrahimov, Bayram Məmmədov, Seymur Həzi və s. və yəni bu dostlarımı da mən çöldə, azadlıqda görmək istəyirəm və düşünürəm ki və ümid eləyirəm ki, bu yaxınlarda, martda Azərbaycan hökuməti düzgün nəticə çıxardı
o digər haqsız həbsdə olan insanlar da azadlığa buraxacaq. Çünki azadlıq olanın haqqıdır və əgər bu proses böyüyübsə, bu proses bundan da bitməməlidir. Bu proses, əgər bizim tələbimiz axıra kimi, yəni əgər bu iş başlanılıbsa, biz bu işi axıra kimi eləməliyik. Yəni, mənim azadlığa çıxmaqla bu bitməməlidir. Mən istəyirəm, digər siyasi məhbuslar azadlığa çıxsın və əlbəttə ki, Azərbaycan hökumətindən bu jesti gözləyirəm. Mehman, bir sualım var. Deməli, sənin İlham Əliyev müraciətindən əvvəl, əvvəl bir müraciətin yayılmışdı. Birinci müraciət sən yazmışsan, yoxsa yox. O müraciətdə vardı ki, mən qardaşım Emin'in etdiklərinə məsuliyyət daşımıram. Yəni, bu nədən doğur? Yəni, niyə yazdın bunu? Aynı məsələ. Azərbaycan xalqı və siz də dəqiq bilirsiniz ki, mənim həbsdə olmağım səbəbi mənim fəaliyyətimlə bağlıdır. Mənim bugün anamın qətlə yetirilməsi, dünyasının dəyişməsinin səbəbi mənim və məndən və qardaşımdan belə deyək də qisas almaq sisteminin bir planın bir hissəsi idi. Bu məsələdə isə mən başa düşmürdüm ki, bu şərhləmə prosesi, yəni bu haqsızlıq niyə baş verir? Əgər mən düşünəmsə, əgər Emin Hüseynovun belə deyək də heyfini, acığını məndən çıxmaq istəyirlərsə, mən bildirirəm ki, mən qardaşımın məsuliyyətini daşıyamıram da. Yəni və Emin Hüseynov da mənim məsuliyyətini daşıyır. Mənim hərəkətlərimin cavabdə ola bilməz. Mən ona görə bildirirəm ki, əgər siz bunu qisas sistemi kimi, mexanizm kimi qəbul etsə, bunu mən qəbul edirəm. Çünki mən bu dünyaya doğulmamışam ki, kimisə heyfini, kimisə acığını məndən çıxsınlar. Və ona görə mən bildirmişəm ki, mən heç yəni qardaşımın məsuliyyətini daşımam. O qardaşımdır, o mənim müdafiə eləməlidir, mən onu müdafiə eləməliyik. Biz öz fikirlərimizi, öz ideallarımızı müdafiə eləməliyik. Amma hərəkətlərimizə biz bir-birimizi cavabdeh olamarıq. Ona görə mən açıq bildirdim ki, bunu hamı bilsin. Və bugün, yenə deyirəm, o ya qisas sistemi bir hissəsi idi ki, ki, məni həbsdə saxlasınlar, ya da ki, bəzi hökumət nümayəndələr, bu hansısa məmurlar istəmirdilər ki, mən azadlığa çıxım və bunların belə deyək, qeyri-qanun işlərini ifşa eləməyə davam edək. Həbsdə olduğunuz müddətdə belə bir təklif olunur, sizi azadlığa buraxaq, fəaliyyətsiz dayandırın və ya bu qədər sərt olmayın? O sual, yəni gözlərindən sualdır ki, əgər, gəlin belə bir şey deyim də, mən 2 il söhbət təklifdən gedir. İndi deyim də, mən o cınavını deyəcəm. 2 il mən 2 il cəzə çəkilib, 2 il azadlıqdan mənə məhrum elədilər. Yanvar hadisəsində, yanvar ortalarında xitam veriləndə ki, cinayət işi xitam verilib, hətta elə bir hadisə oldu ki, mənim bir işim, işim Ali Məhkəmədə idi. Ali Məhkəmədə idi. Və həmin anda istədilər, təklif edilər ki, Ali Məhkəmədə səni buraxır. Bir dənə imza at ki, səni buraxır. Lakin, mən həmin imzanı atmamışam. Mən dedim ki, həbsi, əgər bu axıra kimdirsə, mən martın ikisinə, yəni həbsinin axırına kimi gedəcəm. Əgər siz, yəni o təklif olunur ki, sənə vaxtı əvvəl tez buraxırıq. Mən imtina elədim ki, bu, yəni indiki məqamda mənim tələbim o deyildi ki, mənim vaxtım əvvəl. İstintaq gedən vaxtı? İstintaq gedən vaxtı mənim konkret fikirlərim o idi ki, tələbim o idi ki, mənə və digər siyasi məhbuslara qarşı haqsızlıq aradan götürülsün və konkret olaraq mənim işimlə bağlı haqsızlıq aradan götürülsün ki, sabah digər siyasi məhbusların başına gəlməsin. Yəni, mən elə adamam ki, illərdir sözünü demişəm. Bundan sonra da deyəcəm, təkliflər, belə deyək də, o təklif ola bilirlər kimə təklif eləmək olar və kimə təklif eləmək olmaz. Yəni, onlar onu bilə-bilə öz adımlarını ona görə bilirlər. Mehman, mən dəfələrlə BBC-yə bildirmişdi ki, sən açlıq aksiyasını dayandırmışsan və bununla bağlı da akta imza atmışsan. Belə bir akta imza atmışsan. Deməli, yenə də bildirirəm ki, biz bu cür, yəni, mən çətin anda, yəni ölmə imza atanda ki, mən azlığa axar kimi davam edəcəm, bu anda bu həssas mövzu niyə? Çünki
xalq tərəfindən də pis reaksiyalar gəlir, ciddi reaksiyalar gəlir. Xalq da etiraz ayağa qalxır. Və ona görə bu xofu öldürmək üçün mütləq şəkildə bunu eləməlidirlər. Mehman yaxşıdır, mehman şərəti yaxşıdır. Bu normal, biz bunu hamımız normal qəbul eləməliyik. Normal qəbul eləməliyik ki, yəni bu həmişə olacaq və ya mən azlıq eləsəm də, eləməsəm də bunu onsuz da çıxıb deyəcəklər ki, azlıq eləyir. Yəni mən azlıq elə-elə ola çıxıb deməyəcək, mehman hə ölür, biz təsdiq edirik. Elə bir akt imzalanırsa yox. Akt yox idi, amma mənim müraciətim var idi ki, əgər siz hesab edirsinizsə, süd qəbul eləmək, qida qəbul eləməkdirsə, bunu mən sizin öhdənizi bıraxıram ki, siz belə hesab edin. Amma yəni nəticədə mən ölsəm, siz ona çıxıb cəmiyyətə cavab verəməyəcəksiniz ki. Yəni belə bir akt imza atmamışam. Yəni belə bir akta imza atılar mı dəqiqləşdirin? Yəni ki, mehman çalışır, ətraflı danışsın və bu ətraflı məlumatın içində dəqiq məlumat itir batır. Ona görə mən sadəcə dəqiqləşdirmək istəyirəm ki, deməli, mətbuatda penitensiar xidmətin adından yayılmışdı ki, güya mehman akta imza atıbdır. İlk əvvəl birinci akt barədə söhbət gedirdi. İndi mehman özü də təsdiqləsin ki, belə bir akt olmayıbdır. Daha doğrusu mehman heç bir akta imza atmıyor. Zaten elə bir akt olsaydı, onu medyada yayardılar. Siz özünüz də şahid oldunuz ki, akt barədə dedilər, amma akt ortaya çıxmadı, yayılmadı. Mehmanın imzaladığı iki dəfə sənəd imzalıydı. Birincisi olubdur, onun özünün əl yazması ilə yazdığı, əlinlə yazdığı müraciət, bayaqlar sual verildi o barədə, hansında ki, o müraciətdə bildirmişdi ki, mənə qarşı haqsızlıq olubdur, mən bu hərəkəti törətməmişəm, mübarizəmi davam etdirirəm, acılığımı da davam etdirirəm və maye qəbul edirəm. Bunu özü yazıb imzalayıbdır və ikincisi də prezidentə müraciət olub ki, hansının ki mətni özü yazmayıbdır, mətn hazır təklif olunubdur, bilmirəm o barədə danışdı yoxsa yox, razılıq nəticəsində deməli. İlk öncə başqa variantda təklif ediblər ki, imzalasın, amma mehman razı olmayıb, imzalamayıb və son nəticədə nəyə razı olub, imzalayıbsa, onu siz mətbuatda gördünüz. Deməli, hazır mətni veriblər, onu imzalayıb. Başqa heç nə olmayıb. Azadlığa çıxandan sonra Əli Abdalovla hər hansı təmasız oldu mu? Ümumiyyətlə, bir sualım da var ki, siz azadlığa bıraxılanda Əli bəy də sizi ziyarət elədi evində və o belə bir fikir bildirdi ki, sizin azadlığa çıxmağınıza həlləci rolu o oynayıb. Yani bu fikirlər nə qədər razısınız? O sual biraz provokativ sualdır hesab edirəm. Mən belə bir çıxışın olub-olduğunu, yəni o provokativ sual olduğuna görə mən açıq aydın bildirəm ki, mən imtina edirəm. Belə bir fikri var, YouTube-da da baxın. Bu suallar, yəni siz mən fakt qoysanız, mən o faktı görüb ona sizə cavab verə biləcəm. Başqa? Birinci sualım. Mənim də yadımda gəlmir ki, çünki mən Əli bəylə görüşdüm və elə bir hadisə olmuyor. Yəni, dəyib. Ona görə də mən yenə də sizin həyatınızə dəymək istəmirəm. Mən bir yox, mən sadəcə sual verdim, siz də cavab verirsiniz. Yəqin siz də jurnalistsiniz, əgər sizdə belə bir fakt varsa, mən deyər ki, belə bir fakt var. Mən YouTube-da baxmışam. Hə, YouTube-da mən görməmişəm. Əli bəy, belə bir... İnanmıram ki, Əli bəy özünü bu cür... təqdim eləyərdi həmin anda. Yəni, mən ona inanmıram. Və ona görə də rahat deyə bilirəm ki, elə bir hadisə olmuyor. Birinci sualım. Birinci sualım buyurun. Əli Abdalovla təmasım olmuyor. Mənə zəng eləsə, mən yerdə onun, belə deyək də, qəbul eləməyə də hazıram. Yenə də üzr istəsə, yenə də üzrünü qəbul eləyirəm. Və ona da səslənəm ki, və onun kimlər digər penitensiar xidmətləri gəlir, işçilər varsa, bu cür düzgün insanlara, şərəfli insanlara, öz sözünü deyib, bugün haqsız olaraq həbsdə olan insanlara qarşı bu cür kampaniyalar aparılmasın. Bu düzgün deyil. Onsuz da biz, belə deyək də, mən bugün kiçik həbsanadan böyük həbsanaya çıxmışam. Yəni, bunun heç bir fərqi yoxdur, bu balaca həbsanaydı. İndi böyükdür və burada daha... Yəni, balaca həbsanada hərəkət eləmək daha asandır, nəyə ki, çıxıb azadlıqda hərəkət eləməkdir. Və ona görə onu deyirəm ki, biz digər səs məhbuslarda çətinlikdədir. Onların haqqını yemək olmaz. Biz tələb edirik ki, Azərbaycan xalqı bundan dayanmamalıdır və digər səs məhbuslarda buraxılır və mən
əminəm və ona inanmaq istəyirəm ki, bu yaxınlarda onlar azadlıqda olacaq. Buyur. Mən 17 yanvar Avropa Parlamenti qətnamə qəbul olunur. Daha sonra onun birinci keçəndən sonra müraciət imzaladın. Ondan sonra isə 21. Bəli, bəli. Nə düşünürsən ümumiyyətlə səncə, yəni necə oldu ki, ittiham üzərindən götürüldü? Yəni əsas səbəb nə oldu? Əsas səbəb o oldu ki, mən düşünürəm ki, mən onu ayaq üstə deysəm daha yaxşıdır. Ya mənim əsas azadlıqda səbəb olduğum o ki, Azərbaycan xalqı konkret olaraq öz mövqeyini ortaya qoyub və mən bütün insanların qarşısında baş əyirəm ki, mənə ən çətin anda mənim yanımda oldular. Bu yəni həbsdə çətinlikdə olan siyasi məhbuslar da mənim yanımda oldular. Çöldə olan digər dostlarım da öz həyatlarını təhlükəyə atıb mənə görə acıdıq da elədilər. Mən onlara da öz təşəkkürümü bildirirəm. Həbsdə olan insanlar da acıdıq eləyib mənə dəstək olar. Onlara da təşəkkürümü bildirirəm. Mitinqə çıxan insanlara da təşəkkürümü bildirirəm. Siyasətçilərə də təşəkkürümü bildirirəm. Mitinq təşkil edən insanlara da təşəkkür bildirirəm. Həmin prosesdə qoşulan digər siyasi partiyalara təşəkkürümü bildirirəm. Və bu məni qəbul edən beynəlxalq təşkilatları nümayəndələrinə təşəkkür bildirirəm. Hətta mən çəkinmirəm və onu da bildirirəm ki, məni qəbul edən yerli təşkilatların da nümayəndələrinə təşəkkür bildirirəm. Ya gəliblərsə çox sağ olun, gəlmisiniz. Mən öz sözümü demişəm, mən öz tələbimi demişəm. Mən sizə orada xeyir qanunu işin deməmişəm. Mən istəyirəm ki, mən və digər dostlarım azadlıqda olaq. Mənim tələbim odur. Deməli, Amerika senatlarına Kongreslərinə öz təşəkkürümü, Avropa parlamentinə təşəkkür bildirirəm. Beynəlxalq təşkilatlara, senator, Amerika senator kongreslərinə təşəkkür bildirirəm. Avropa parlamentinə təşəkkür bildirirəm. Beynəlxalq təşkilatlara, Amnesty International, Human Rights Watch, Pen Club və hamısını, sərhədsiz reportyorlar, onlara təşəkkürümü bildirirəm. Başqa, ya, indi onların əsas mövzusu çox gözəl sual idi. Çünki onların səyi nəticəsində sizlərin, yəni azad mətbuatın nümayəndələrinin sayəsində mən bu gün azadlığa çıxmışam. Mən öz qardaşıma təşəkkür bildirirəm. Ən böyük təşəkkür mən öz vəkillərimə bildirirəm ki, mənim bir yanımda oldular, jurnalistlərə, dostlarıma. Başqa orada hamıya da, yəni bu məqamda mənim əziyyətimi çəkənlərə hamıya öz təşəkkürümü bildirirəm. Mehman, bir sual verim. Bəli, sənə ittiham bir ayı sürdü, sonra o ittiham ləğv olundu. Məhməd İbrahim bir ay tez azadlığa çıxdı. Sən də bu demokratik azadlıqların davamı və yaxşılaşmasına doğru gedirmi, yoxsa yox? Bəli, bu prosesin bir hissəsidir. Bu prosesin bir hissəsidir. Yəni bu anda, bu məqamda, bu deməli bu dalğanın içində və bu prosesin bir nəticəsi idi ki, digər siyasi məhbuslarımız da azadlığa qovuşdu və mən ona görə biraz ümidim yaranıb ki, martda da digər siyasi məhbuslarımızı, dostlarımızı çöldə görəcəyik. Çox sağ olun. Gələcək planlarım. Gəlin ki, vaxtın oldu, fəaliyyətin və gələcək planlarım. Blogerlik fəaliyyət davam edir. Gələcək planlarımla bağlı mən bir cavab vermişəm sizə. No, yenə də açıb. Bu 2 il ərzində mən yəni bildim ki, mənim itkilərim böyük olub, mən öz anamı itirmişəm. Bu böyük mənim üçün bir itkidir. Mən böyük proseslər yaşanıb və bundan sonra, yəni bu cür əgər mənim qisasımı anamdan alıblarsa və digər proseslər olubsa, yəni bundan sonra mən öz fəaliyyətimi dayandırsam, bu mənim anama qarşı haqsızlıq, ən azı haqsızlıq olar və əgər bu gün Azərbaycan xalqı mənə sahib çıxıbsa, mən onların haqqını da yenmərəm. Mən yenə də öz fəaliyyətimlə o Azərbaycan xalqın gözləntilərini doğrultmalıyam və yenə də Azərbaycanda azad mətbuatın olmasını istəyirəm. Onun yaranması üçün əlimdən gələni, ya insanlar düşünürəm ki, Azərbaycan xalqı düzünü bilməlidir, reallıqlarını, yəni Azərbaycanda nə baş verdiyini düzünü bilməlidir. Çünki Azərbaycan qanları onu cəmiyyətə çatdırmır və əgər mən
qismən də olsa Azərbaycan xalqına düzgün məlumat çatdırıramsa və onlara necəsə xidmət edə bilirəmsə, mən istəyirəm ki, mehmanlar çox olsun, sizin kimi gənclər çox olsun. Yəni, bu yəni, mütləq şəkildə yəni, bildirək ki, fəaliyyətim yəni, ən azı anama qarşı haqsız olar. Bundan sonra mənim fəaliyyətim daha da professionalcaqsa mən yanaşmalıyam və daha da böyük ciddi adımlar atmalıyıq ki, yəni bu proses bununla da bitməməli. Mən bloger kimi davam eləyəcəksən, yoxsa daha da çevrəndirəcəksən? Mən açıq onu bildirəm, onun diqqətini bildirəm ki, mən həm də Repartisyonların Azadlıq və Təhlükəsizlik İnstitutunun rəhbəriyəm. Hansı ki, həmin təşkilat deməli hüquqlar pozulmuş jurnalistlərin müdafiəsi ilə məşğuldur. Gənc fəalların müdafiəsində məşğuldur. Ona görə mən deyirəm ki, yəni bu iki il ərzində mən çox şey itirdim. Mən mənim hal-hazırda belə deyək də şəraitimi görürsünüz də. Yəni bu şəraitin ola-ola, yəni bu evdə iki otaqlı evdə yaşayıram. Bu şəraitim ola mən mübarizəmi davam elətdirirəm. İndi biz resurslar olmalıdır məndə. Texniki resurslar, mali resurslar olmalıdır ki, mən Azərbaycan xalqının gözləntilərini davam elətdirim. Digər siyasi məhbuslarımız hələ də məhdud şəraitdədir. Onlara dəstək olmalıyıq. Hüquqlar pozulmuş jurnalistlərin hüquqlarını müdafiə eləmək. Bunun üçün bizə resurslar lazımdır. Və mən 2 il ərzində həbsdə olduğum üçün bu işi eləyən yox idi. Bu, mən azadlıqdayım və düşünürəm ki, bu yönləndə işlər gedəcək. Sağ ol, çox sağ ol. Çox sağ ol. Başqa? Və bir də onu deyirəm ki, bir daha əsas məsələ odur ki, bu proses bununla yekunlaşmamalıdır. Bu proses Azərbaycan dərk eləməlidir və biz hamımız dərk eləməliyik ki, bu proses bu yöndən də getməlidir. Mübarizəmizi dayandırmamalıyıq ki, ta ki digər siyasi məhbuslar azadlığa çıxmayana qədər. Sağ ol.